Gəncədə orta məktəb müəlliminin təqdim etdiyi layihə Elm və Təhsil Nazirliyində uğur qazanıb. Murad Məmmədov təhsildə inkişaf və innovasiyalar üzrə 6-cı qrant müsabiqəsi çərçivəsində inklüziv formada fiziki tərbiyə və idman yarışlarının keçirilməsi layihəsi uğur qazanıb. Layihənin məqsədi təhsilin hər kəs üçün əlçatan olmasına xidmət etməkdir. Təhsildə inkişaf və innovasiyalar üzrə 6-cı qrant müsabiqənin qalib olmuş fiziki tərbiyə məşqələr və idman yarışları adı altında Nazire verdiğim layihə qalib gəlmişdi və bu günləri həmin layihənin bağlanış mərasimidir. Bu layihə boyunca şagirdlərə bacardığımız qədər idman yarışları və əlavə məşqələr keçdik. Deməli, şagirdlər bizim yarışlarımızdan və məşqələrimizdən çox razı qaldılar. Hətta əlavə təklifləri var ki, yəni layihə bitməsinə baxmayaraq yenə də həmin yarışlarda iştirak eləsinlər və onlar üçün hətta söz vermiş ki, ara sıra belə yarışları təşkil edəcəyik. Layihənin bağlanış mərasimi təşkil olunub. Layihə xüsusilə fiziki qüsurlu olan uşaqlar üçün mühüm əhəmiyyət daşıyır. Gələcəkdə yeni layihələrin də üzərində iş gedir. Bir neçə mühüm əhəmiyyətli işlər Elm və Təhsil Nazirliyinə təqdim olunub. Bəbən, mən bu tədbirlərə iştirak etmiş bir şagirdəm. Buradan Murad müəllimə mən çox təşəkkür edirəm və istəyirəm ki, bu tədbirlər hər aylarda bir olsun və qatıla bilməyən uşaqlar da təzədən qatılsın. Nazir Quliyev, Elgiz Abdurrahmanlı, Dünya TV.